Əslində 10 rayonun ərazisində qeydiyyatda olan və ümumi sayı 9000-dən çox olan vətəndaşa xidmət göstərir. Qəbələ Asan Xidmət Mərkəzi ölkəmizdə fəaliyyət göstərən sayca 10-cu regional qurumdur. Bugün kütlə informasiya vasitələri nümayəndələrinin iştirakı ilə regional mərkəzlə tanışlıqdan sonra mətbuat konfransı olub. Jurnalistlərin suallarını cavablandıran Asan Xidmət Mərkəzinin mətbuat xidmətinin rəhbəri Anar Hüseynov məlumat verib ki, Qəbələ regional Asan Xidmət Mərkəzi fəaliyyət göstərdiyi 2 gün ərzində bölgədə 600-dən çox vətəndaşa xidmət göstərib. Mərkəzdə 10 dövlət orqanı tərəfindən 32 növ xidmət göstərilir. Eyni zamanda 112 növ funksional yardımçı xidmətlər təşkil edilir. Qəbələ Regional Asan Xidmət Mərkəzi Qobustan, Şamaxı, Axsu, İsmayıllı, Oğuz, Qəbələ, Şəki, Zaqatala, Qax, Balakən rayonlarında qeydiyyatda olan ümumilikdə 9000-dən çox vətəndaşı əhatə edəcək. Yəni vətəndaşlar bu regionlarda qeydiyyatda olan vətəndaşlar Qəbələ Regional Asan Xidmət Mərkəzinə müraciət edib mərkəz daxilində göstərilən xidmətlərdən yararlana bilərlər. Müxtəlif bölgələrdən Qəbələ Regional Asan Xidmət Mərkəzinə üz tutan sakinlər burada onlar üçün yaradılan şəraitə görə minnətdarlıqlarını bildirirlər. Bugün bu xidmətlə bağlı gəldim bura, müraciət elədim. Çox yaxşı qarşıladılar, çox gözəl xidmət göstərirlər. Hər birinə təşəkkür edirəm. Qeyd edək ki, bu mərkəzdə işçilərin ümumi sayı 200 nəfərdir ki, onlardan da 45 nəfəri könüllülərdir.